Salamlar, buradan müraciət edirəm. Yəqin ki, bizi izləyən mənim dostlarıma müraciət edirəm və ilk növbədə də tədbir rəhbərliyinə müraciət edirəm. Hal-hazırda 40 yaşdan sonra hal-hazırda pandemiya dövrünə bağlı nə deyirlər ona? Vaksinasiya keçirilir. 65 yaşa kimi keçirildi, indi keçdi 40 yaşdan sonra. Mən bilmək istəyirəm, mən də vurduracağım da, yəqin ki, mən keçməliyəm. İlk növbədə elmli savadlı dostlarla xahiş edirəm, komentariyada yazın və təbbinlə rəhbərliyindən də xahiş edirəm, bununla bağlı bir mən bir vətəndaş kimi məlumatlanım, bilim ki, adı nədir onun? Vaksinasiya keçirilən zaman sağ tərəfdən vurdurum minəni, yoxsa sol tərəfdən? Yəni, sağ kol səsindən vurduraq, yoxsa solda? Yəni, hardan, yəni istəsən soldan da vurdu, sağdan da vurdu. Yəni onun bizə ziyan olmayacaq ki. Bir onu bilmək istəyirəm. Bir də bilmək istəyirəm ki, poliklinikada vurulan, vakansiya olan iynələr var da, o yəqin ki ampulalar gedir, eləmi? Ampulalar nədir? Flakon. Hə, o hansı ölkənindir? Onu mənim hüququm var bilməyə, onu bilmək. Çinin? Aha, Çinin, lap yaxşı. Hardan vurdular əsas? Fərq eləmir. İndi görə indi bizə vakansiyada belə şeydir də. Onu xahiş edirəm, məlumatlandırasınız bizi, məni. Vakansiya keçiriləndə bir əzəfəziyyət çəkməyir. Və bir də xahiş edirəm, dostlar, komentariyanızda əgər bilirsinizsə yazın, bir kömək olun. Vakansiyadan keçəndə bizdə bilək neyindirik. Təşəkkür edirəm, Allah sizlər qoysun, var olun, sağ olun.